Hə, çəkirsən də. Hə, hamınıza salam dostlar. Bugünkü videomuzda nə edəcəyik? Bugünkü videomuzda nə oldu? Çək, çək. Hə, birinci videomuzda qapıya zərbə, Zərbələr oynayacağıq. ikinci isə gizlampat. Hə, ikinci videomuzda qapıya zərbə. Qapıya zərbə basketbol topu oynayacağıq. Tuturam. Hə, indi sonra gizlampat, sonra da gəzəcəyik də öz məhəlləmizi. Salam açdım bir dönüş var. Oradan sonra gələcəyik, qayıdacağıq. Yəqin ki, Ramanla Rayın arasında birisi velosiped seçəcək. Salam. İndi gözləyin. Hə, salam. Salam dostlar, mən Rahil, bu da qardaşım. Mən də Ramal. İndi biz burada Bir dəqiqə, bir dəqiqə. Videoya keçmədən əvvəl like atmağı, abunə olmağı unutmayın gözlə və yorum yazın və like atın. Like patladın, abunə patladın, yorumu qırın. İndi isə like və bir dəqiqə like atdınızsa, abunə olduqsa ürəksiz. İndi isə maşın gəldi. Ha, burada Rahil, burada da Ramal. İndi qapıya zərbə. Gəl görməsinlər. də. Qapıya zərbə. İndi isə Ramal bu qapıda, amma Rahil isə o qapıda. Yəni bulanıq görünür mən baxanda, yəni bilmirəm də. Qəşəng. Hə, indi düzəldi, indi. Düzəldi. Anam, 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 anam. Mən vurmuram ki, belə tərpədəcəm də kamera. Hə, indi Ramal vurur. Qapısı çox güclüdür, hə. Düzdür, hə. İndi qol girəcək. Oh, özü yaxınlaşdırdım o. Qəşəng görünəcək. Şey deyir, bax, bu kimdir, hə? Hə. Hə, vur. Ay, götüm ağrıyor. Götüm, götüm. İndi biraz dostlar yaxına getdiyim. Çünki arxadan vuranda tutur da. Mən tutacağım orada. Oy da. Dostlar. İndi biz 14 zat dəqiqə olmayacaq. Ya bu çox dəqiqə olacaqdı. 14 ya 15 zat dəqiqə. 14 heç vaxt olmayacaq deyəsən. Neysə. Gol deyil. Qapıçı var, qəşəng tuturam. Yorumlarda hər kəs yorumu patlatsın. Özü yaxınlaşdırdım ha. Buna qoyun sizə. Bu kimin hərəkətdir, dostlar? Lamin Yamal. Qaldı, qaldı. Ay, siz bax bu qola görə like atmağı. Abunə olmağı unutmayın. Woohoo! İndi maşın gəl. Bizə sonra Ramal girəcək o qapıya. Rahil yoxlayacaq. Hə, başla, başla. Başla. Başla, başla. Başlatdım. Ramal düşə vuracaq. Baxaq. Bir dəqiqə qapını çəkim. Qol deyil amma. Bax, Rahil də qəşəng tutur, nə deyim. Qol deyil. Yaxınlaşdırın amma sənə çəkə bilməyəcəm, yaxşı. Amma öbürsündə də sənə çəkəcəm. Öbürsündə amma sənə çəkəcəm. Oy, qəşəng. Da, bu video yəqin ki qəşəng olacaq. Dostlar, bu video like Rahilə bəlkə səsini eşitmir, sizə uzaqdadır. Deyir ki, like atmağı, abunə olmağı unutmayın da, yəni. 1000 dəfə dedi, like atmağı. Bir videoyu. Bir dəqiqə. Hə. Onu qoy dostlar. Woohoo! Harun necə qol idi? Qəşəng. Və mənim corabım da qəşəng. Çox güclüdür amma biraz mən arxada olanda tutur. Çünki yaxına gedəndə tutamır da. Bir şey deyəcəm. Qapıçı hərdən birdən səhv olur. Şortdu neynirsən sən? Çəkirsən. Elbəy gəlir, ver, ver. Çəkirsən. Topu qoyaq bura. Çəkirsən. Hə, çəkinə. Royal da dəqiqə, dəqiqə. Royal qəşəng vururdu. Royal da qəşəng tuturdu. Şahruddin kimi tuturdu. Hərdən birdən Şahruddin kimi də səhvlər var. Gəl baxım. Hə. Bax burada Royal, Şahruddin, burada da Roberto Carlos. Ramos. Hə, indi sən qəşəng qol var idi. Bilmirəm, bəlkə mahnı qoydum, bilmirəm. Ya da qoymadım. Bir dənə də vursun, bir dənə də vursun, sonra Royal vursun. Qoydu. Az qalmış. Royal indi keçir. Ben Rahil ama 5 dənə vuracaq. Romaldo getdi qapıya. Uy, gol! Qəşəng. Lami Yamal. Lamin Yamal, Lewandowski. Rafinha. Gözə yaxınlaşdırmışam tək. İndi də burada Rail zərbə vuracaq. Bu da bizim polislərin nömrəsini göstərməyim. Baxmayın nə nömrəsinə. Ay yox, əllərin baxarıq da. Gizlənpaç eləməyək. Onun yerinə şey. Qəşəng. Bəsdir bəlkə. Bir dənə də onun bəs. Yaxşı. Gördüyünüz kimi dostlar mən qol vurdum. Ha, gözlə, gözlə, gözlə. Bir dəqiqə zəhmət olması. Hə. Hadi. Gördüyünüz kimi dostlar mən qardaşımı 2 dəfə qol vurdum. Çox yaxşı. Çox qəşəng vurdu. Bu çəkən dostum Harun. Çox yaxşı bir uşaqdır. Ürəkli uşaq. Hə. Bir dənə də vursun sən. İndi dostlar mən verirəm. Dostum indi mən çəkirəm. Bir dənə baxın. Yox, qəşəng. İndi baxın çətvə. İki dənə hərənin bir haqqı var. Çətvə vururuq. Bəlkə az oldu, amma 6 dəqiqə var. Çərçivə. Gəl. İndi isə çətvə. Gəl bura, aa, ora yox ha, bura. Ha, bu iki dəmirin altı. Hə? Qəşəng. Hə, indi Rahil vurur. Dostlar mən necə vurdum? Qəşəng. Mən yaxşı. Qəşəng vurdu. ha. Çünki mən dostlar görsün. Fena değil. İndi isə hə, kəsdi. Hə, indi isə video qurtarır da. O qaş nə baxdı? Bəlkə YouTube-u 2 dəfədir görür. Deyirəm ki, dostlar, gözlə, gözlə əl vurma. Dostlar, indi biraz çox da video istəyirsinizsə, like atıb abunə olun. İndi isə sağ olun və salamat qalın. Biz də deyək də. Qırmızı işarə şeydə. Bas.